Bu gecə saat 00:00-dan etibarən Bakı şəhərinin bir sıra küçə və prospektlərində təşkil edilən COP29 zolaqlarına avtomobillərin daxil olması qadağan ediləcək. COP29 zolaqlarına daxil olanlar inzibati məsuliyyətə cəlb ediləcəklər və 100 manat plus 3 bal dəyərində cərimələnəcəklər. Artıq həmin zolaqlara avtobus zolağı statusunu verən 5.9, yəni ümumi istifadədə olan nəqliyyat vasitələri üçün zolaq yol nişanları quraşdırılıb. Qeyd edək ki, oktyabrın 15-də Yerüstü Nəqliyyat Agentliyi 31 oktyabra dək COP29 zolaqlarına avtomobillərin daxil ola biləcəyi barədə məlumat yayılmışdı. Qurum paytaxtımızda keçiriləcək beynəlxalq tədbirdən sonra bu zolaqların silinməyəcəyini və ümumi istifadə olan nəqliyyat vasitələrinin hərəkəti üçün qalacağını bildirmişdi.